Moskvada qarla əlaqədar sutkalıq rekord qeydə alınıb. APA-nın qəzeti Roya istinadən verdiyi xəbərə görə, dekabrın 17-sində Moskvada qarın hündürlüyü 38 cm təşkil edib. Bu, meteoroloji tədqiqatların aparıldığı dövr ərzində 17 dekabr tarixlərində qeydə alınan ən yüksək qar hündürlüyüdür. Bundan əvvəlki rekord 1941-ci ildə qeydə alınıb. Həmin il dekabrın 17-sində Moskvada qarın hündürlüyü 36 cm olub.